Təhsil xidmətləri asanlaşır. Təhsil Nazirliyi ilə Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar Agentliyinin birgə təşəbbüsü ilə asan xidmət mərkəzlərində Təhsil Nazirliyinin pəncərələri açılıb. Vətəndaşlar həmin bölmələrə yaxınlaşaraq təhsil sahəsindəki işlərini asanlıqla həll edə biləcək. Təhsil xidmətlərinin vətəndaşlara təqdim edən pəncərələr 7 və 5 saylı asan xidmət mərkəzlərində fəaliyyət göstərir. Təhsil alanlar üçün elektron təhsil arayışları, şagirdlərin elektron yer dəyişməsinin qeydiyyatı, təhsil tələbə kreditinə elektron müraciət, ümumi təhsil müəssisələrinin birinci siniflərinə şagird qəbulu və təhsilin bütün sahələri üzrə konsultativ dəstək ala bilərsiniz. Xidmətlər bununla bitməyəcək. Təhsil Nazirliyi tərəfindən vətəndaşlara təqdim olunan xidmətlərin bir hissəsi mövsümi xarakter daşıyır. Ona görə mövsümə uyğun olaraq məktəbə qədər təhsil müəssisələrinə qəbul prosesi, o cümlədən məktəbə qədər təhsil sahəsində pedaqoji kadrların işə qəbulu, bu kimi məsələlər növbəti növbəti dövrdə Təhsil Nazirliyi tərəfindən asan xidmət mərkəzlərində vətəndaşlarımıza təqdim olunmağı nəzərdə tutulur. Bu xidmətlər üzrə elektron qeydiyyat davam edir. Vətəndaşlar portal.edu.az platforması vasitəsilə Təhsil Nazirliyinə elektron qaydada müraciətlərini ünvanlaya bilərlər. Bu xidmətin asan xidmətdə göstərilməsinin məqsədi isə elektron qeydiyyatdan keçə bilməyən və yaxud çətinlik yaşayanlar üçün bütün bu işlərin asanlaşdırılmasıdır. Məktəbə qədər qəbul prosesi ilk dəfə elektron qaydada aparıldığına görə biz düşünürük ki, müəyyən suallar yaranacaq elektron qeydiyyat zamanı. Və bizim asan xidmət mərkəzlərində olan pəncərələrimiz vasitəsindən biz vətəndaşların müraciətlərini çevik cavablandıracaq. Təhsil Nazirliyinin pəncərələri hazırda paytaxtdakı asan xidmətlərdə fəaliyyət göstərsə də, gələcəkdə regionlardakı asan xidmətlərdə də yaradılması nəzərdə tutulur. Şəlalə Ağaşirnova, Əlilə Əkbərov, ATV Xəbər.